Necə olur ki, Praqada 2 milyon dollar korrupsiyaya görə 10 minlərlə adam küçələrə çıxır, Azərbaycanda isə bundan qat-qat çox korrupsiya yer almaqdadır və biz etiraz etmirik. Mən açıq etiraf edim ki, bizim gənc izləyicimizin verdiyi bu sual məni həqiqətən də təsirləndirdi və rahat buraxmırdı və mən də bu məsələ ilə bağlı öz fikirlərimi bölüşmək istərdim. Bilirsiniz, əgər biz bugün Azərbaycanda sosial təbəqələşməyə fikir versək, görərik ki, bərbad bir vəziyyət yaranıb. Yəni əgər Çex Respublikasında adamları küçələrə çıxan bu adamlar öz etirazını bildirən təbəqəni biz Azərbaycanda etiraz edəcək təbəqə ilə müqayisə etsək, görərik ki, Azərbaycanda çox varlı zümrə ilə yoxsul bir zümrə təbəqə arasında dərin bir uçurum formalaşıb. Və sivil ölkələr, inkişaf etmiş ölkələrdə olan orta sinif Azərbaycana demək olar ki, məhv edilib. Bugün inkişaf etmiş ölkələrdə, məsələn, Norveçdə, Danimarkada, Hollandiyada, Avropa ölkələrində, Almaniyada, Fransada, əgər orta sinif bütün cəmiyyətin hardasa 70-80% təşkil edirsə, Azərbaycanda bu göstərici rəsmən 20-30, amma əslində isə bundan da aşağıdır. Ona görə ki, orta sinif əlbəttə ki, öz kapitalı, öz mülkiyyəti, maaşı, gəliri olan təbəqədir. Amma Azərbaycanda hətta bu cür maaşı, gəliri olan təbəqə belə sosial baxımdan müdafiə olunmayıb. Ona görə ki, onun mülkiyyəti Azərbaycanda olan məhkəmə sistemi nəticəsi, məhkəmə sisteminin qərəzli yaxud ədalətsiz olması ucbatından bir günün içərisində yox edilə bilər. Onun cibindən potensial olaraq narkotik, onun ev evindən tank çıxarıla bilər. Və buna görə də bu təbəqə hətta gəlirinə görə, öz mülkiyyətinə və kapitalına görə orta sinif hesab olunsa belə ki, onun da sayı Azərbaycanda get-gedə azalır və hətta bu təbəqə belə müdafiə olunmuş, yəni öz hüquqlarını müdafiə edə biləcək bir təbəqə deyildir. Həmin bugün bizim o minlərlə adam gördüyümüz Praqa küçələrindəki adamlardan, etirazçılardan fərqli olaraq və bu etirazçılar, onlar özləri də müdafiə olunduqları üçün, onlar öz hüquqlarının da fərqində olduqları üçün ölkədə hüquq pozuntusu olanda, qanun pozuntusu olanda, yeyindi korrupsiya olanda onlar buna qarşı öz etiraz səslərini ucalda bilirlər. Amma ümumiyyətlə, sosiologiyada təbəqələşmə baxımından bir neçə model vardır və bugün Azərbaycanda müşahidə olunan model daha çox romb modelidir, üzr istəyirəm, daha çox piramida modelidir. Ki, siz piramidanı göz önünüzə gətirsəz ki, o piramidanın ucunda kiçik bir zümrə vardır. Bu zümrə Azərbaycanda varlı təbəqədir və bu varlı təbəqə məhz hakimiyyətdə olduğu üçün varlanmış bir təbəqədir. Yəni, hakimiyyətdən sui-istifadə edərək oğurlanmış və haram pulla varlanmış təbəqədir. Çünki Azərbaycanda bir nəfər də olsun milyarder yoxdur, bir nəfər də olsun rəsmi milyonçu yoxdur. Bugün həmin o Praqa küçələrindəki biz etirazlardan danışırıq, amma Çex Respublikasının prezidenti Andrej Babiş o özü milyarderdir. Onun rəsmən 4 milyard dolları vardır. Və nəyə görə o rəsmən milyarderdir? Rəsmən milyarder olması ona xəbər verir ki, o deklarasiya edib öz gəlirlərini, bu rəsmidir, bu açıqdır, o bəyannaməsini doldurub, o vergi ödəyib və bu vergidən vətəndaş və dövlət qazanıb. Amma Azərbaycan milyonçularının adı heç yerdə keçmir. Çünki onlar rəsmi milyonçular deyil, çünki onlar dövlətə vergi ödəmirlər. Çünki onların pulları da, onların milyonları da oğurluq yolla əldə olunmuş, qeyri-qanuni yolla, qeyri-liqal yolla əldə edilmiş milyonlardır. Və ona görə də Forbes jurnalında dünyanın hər yerinə milyonçu tapmaq mümkündür Azərbaycandan başqa. Halbuki Azərbaycanda biz milyarderlər olduğunu və bu milyarderlərin məhz hakim zümrədə nümayəndələri arasında olduğunu çox gözəl bilirik. Ona görə də Azərbaycanda həmin o piramida formasına, modelinə qayıtsaq, həmin o piramidanın ucunda elə bu hakim ailə və ona çıxışı olan, onunla əlaqələri olan və hakimiyyətə çıxışı olan çox kiçik bir zümrə dayanır.
Daha sonra o piramidanın aşağısında isə, yəni təsəvvür edin, piramidanın aşağısı ən böyük bir təbəqədir. O isə Azərbaycanda yoxsullar təbəqəsidir ki, rəsmən Azərbaycan statistikasına əsasən bizə fəxrlə deyirlər ki, Azərbaycanda yoxsulluq 5 səviyyə, 5%-ə endirilib. Əlbəttə bu gülüncdür, bu faktların saxtalaşdırılmasıdır və biz ətrafımızda ümumiyyətlə yoxsul şəxs kimdir, kim yoxsul şəxs necə yaşayır sualına cavab axtarsaq görərik ki, Azərbaycanda bu cür yoxsulların sayı 5%-dən qat-qat artıqdır. Amma gələk yenə həmin o piramida modelinə və onun yuxarısı ilə piramidanın, yəni ucu ilə aşağısı, aşağı təbəqə arasındakı olan hissəyə, o hissəni Azərbaycanda orta sinif təşkil edir. Lakin orta sinif Azərbaycanda o qədər az, o qədər nadirdir ki, hətta dediyim kimi o gəlirinə görə, mülkiyyətinə, kapitalına görə orta sinif sayılacaq adamlar belə hətta özü özlərini müdafiə eləyə bilmirlər. Baxın, artıq iş oraya çatıb ki, Azərbaycanda vəkil, yəni vəkillik institutu bizi müdafiə etməkdən ötürü, amma hətta vəkil belə kimisə müdafiə etmək üçün polis bölməsinə gəlir, o özü də polis tərəfindən döyülür və içəri salınır. Və bilmirəm Azərbaycanda nə qədər adam tapmaq olar ki, hesab etsin ki, Azərbaycanda ədalətli məhkəmə sistemi vardır və biz məhkəməyə gedib özümüzü müdafiə eləyə bilərik. Yaxud hansı nə qədərimiz özümüzü Azərbaycan polisi yanında təhlükəsiz hesab edirik, yoxsa əksinə polisin yanında olanda biz təşviş keçiririk, qorxu keçiririk, çünki bilirik ki, ondan bizə hədə gələ bilər, təhlükə gələ bilər. Dediyim kimi bizim cibimizdən narkotik çıxara bilər və hər bir kəsi potensial olaraq terrorçu adlandıra bilər. Yəni, bütün bunlar hətta gəliri olan, hətta mülkiyyəti olan bizim orta sinif nümayəndələrimizi belə sosial baxımından zəif təbəqə edir. Yəni, öz hüquqlarını müdafiə edə bilməyən şəxs və onlar əgər sabah Praqa küçələrində olduğu kimi etiraza çıxarlarsa, onların əldə etdikləri hər şeyi bir günün içərisində itirə bilərlər. Yəni, onların o mülkiyyətini əllərindən ala bilərlər, işini əllərindən ala bilərlər, özlərini həbsə ata bilərlər və ona görə də bu təbəqə özü özünü müdafiə edə bilmədiyi üçün o demokratiyaya, insan hüquqlarının tapdanmasına, ölkə miqyasını korrupsiyada etirazını bildirməkdə acizdir. Amma biz inkişaf etmiş ölkələrə baxsaq, orada məsələn Amerika Birləşmiş Ştatlarında orta sinif təxminən 68%-dir. Avropa ölkələrində, Almaniyada, Fransada 70% üstüdür. Danimarkada, Finlandiyada, Norveçdə 80% orta sinif təşkil edir. Bu təbəqə, əlbəttə ki, orta sinif özü də iki zümrəyə ayrılır. Aşağı orta sinif, o yuxarı orta sinif, yəni daha çox təhsil almış, daha konfortlu həyat sürən, daha az maaş alan, daha az təhsil edən, daha az səyahət edən orta sinif. Lakin ümumən orta sinifin olması, yəni bu təbəqənin olması cəmiyyətdə ona bir oksigen balıncı deyirlər, yaxud buffer zonası deyirlər. O bir bufferdir yuxarı ilə aşağı arasında. Təsəvvürün, Azərbaycanda əgər çox kiçik bir zümrə ölkənin sərvətlərinə, mülkünə, kapitalına, onun çox böyük hissəsindən 80-90%-nə malikdirsə, heç nəyə malik olmayan yoxsul təbəqə arasında orta sinif yoxdur. Yəni, orta sinif yuxarı ilə aşağı arasında bu gərginliyi udan, ortadan götürən və aşağıların etirazı olanda da onu udan neytrallaşdıran bir təbəqə kimi çıxış edir. Yadımıza salaq hələ tarix dərsliklərinə məktəbdə Vladimir Leninin nəzəriyyəsi ki, yuxarılar əvvəlki kimi idarə edə bilməyəndə, aşağılar isə əvvəlki kimi yaşamaq istəməyəndə inqilab baş verir. Yəni, bugünkü terminologiya ilə desək, sosial partlayış baş verir. Azərbaycan buna görə sosial partlayış ərəfəsindədir. Ona görə ki, Azərbaycanda artıq, baxın, hətta milyardlarla dollar korrupsiya halları yer alır, ictimailəşir, ifşa baş verir. Amma yenə də adamlar Praqa küçələrində olduğu kimi çıxıb öz etirazlarını bildirə bilmirlər. Çünki əgər onlar etirazlarını bildirərsə, onlar həbsə atılarlar. Çünki onların ailələrini məhv edərlər. Çünki onlar repressiya olunarlar. Və bu etiraz yalnız polis dəyənəyi gücünə saxlanılmaqdır. Çünki rejim özü də başa düşür ki, əgər dəyənəyi yığışdırsa, onun ömrü uzağı bir neçə ay davam eləyə bilər. Lakin bugün Praqa küçələrində etirazın olması heç də bu ölkələrdə korrupsiyanın baş almasının göstəricisi deyil və yaxud Azərbaycanda heç bir etirazın olmaması, baxın, aylarladır ki, heç bir mitinqə, toplantıya etiraz icazə verilmir.
Bu heç də onun göstəricisi deyil ki, Azərbaycanda sabitlikdir. Bütün bunlar bunun əksinin göstəricisidir. Əgər Praqada, Çex Respublikasında, bundan əvvəl Slovakiyada, bundan əvvəl Avstriyada, digər Avropa ölkələrində 10 minlərlə adam əgər küçələrə çıxıb öz korrupsiyaya öz etirazını ifadə eləyirsə və korrupsiya halına görə hökumətin istefasını tələb edirsə və buna nail olursa, bu əksinə demokratik institutların işləməsidir və onların qalibiyyətidir. Azərbaycanda isə bu cür yatırılan, dediyim ki, polis dəyəni hesabına yatırılan bu etirazlar heç də təhlükəsizliyin və heç də sabitliyin göstəricisi deyilir. Bu əksinə çox güclü sosial partlayışa hazırlıq zəmin yaradan şəraitdir. Və belə şəraitdə sosial partlayış hansısa ağla gəlməz kiçik bir qığılcım nəticəsində baş verir.